həmkarım İkazım Sübhan yenə də edəcəyini etdi. Keçən il 106.3 FM-də Muleyli Show'da birinci yeri ilim mahnısını Röya Ayxan kazandı. Bu il isə Zülfiyyə Xanbabayeva və Miri Yusifin Dostum mahnısı birinciliyi əldə etdi. Diqqətli olun, onların özəl görüntüləri elə onlarda. 106.3 FM-in mühtəşəm ilin mahnısı layihəsi bu ildə bizim sevimli DJ-miz Kazımın təqdimatında keçirildi. Keçirilən açıq sorğuda çoxsaylı dinləyicilərin səs vermə nəticəsində gözəl sənətkarımız Zülfiyyə Xanbabayeva və regi ifaçımız Miri Yusifin iki doğma insan mahnısı xalqın seçimi oldu. Dostum, heç olubma haqsızlığında sadəcə sustum. Əlbəttə ki, mahnının müəllifi var. Murada burada təşəkkürlərimizi bildirmək istəyirik. Sevildi, bəyənildi. Bütün dinləyicilərə, tamaşaçılara çox sağ ol deyirik ki, bu mahnı ilin mahnısı oldu. Doğrudan gözəl mükafat, yəni bu gördüyünüz bu mükafat. Belə göstərin, görsünlər insanlar. Gözlərimdə qal, sənə danışın dərdlərindən mən idim. Gözəl bu belə bir mükafatı bizim üçün İbo adında bir şəxs bizim üçün düzəldi. Bu Arzu xanımın bir ideyası ilə təklif olundu mənə və mən də əlimdən gələn öz dəstəxətimdən gözəl bir iş həyata keçirdim. Ruslan, sənə təşəkkürümüzü bildirmək istəyirik bu gözəl albuma görə. Çox sağ olun. Böyük bir şərəf oldu əslində. Çünki Zülfiyyə xanım və Mir Yusif bu sənətdə öz sözlərini demiş bir şəxslərdir. Mükafatı sahiblərə təqdim etmək isə ötən ilin qalibi, hamının çox sevdiyi ulduz Röyanın üzərinə düşdü. Kazımın verilişində Röya xanım bu mükafatı alacaq. Çox böyük səs fərqi ilə Röya yenə də önə keçdi. Çünki mən elə mənəm, sənin ömründə bir aya qalacaq. Keçən il 106.3-ün illik hesabat keçirildi, cəmaat səs vermə, Facebook və s. Gizli sevgi olmuşdu bizdə. Bu il dostluq qalib gəldi. Çox xoşbəxtəm ki, bunu ATV sevənlərin gözünün qarşısında bu qədər milyonların sevgisini, bax siz bunu istəmişdiniz, bu da onlarındır. Belə birliyi olsun, dostum qalib gəlsin, dostum. Sağ ol, əzim, çox sağ ol. Röya kimi yəqin ki, bu sənət aləmində çox təktük dostları var və bunun da şahidi mən oldum. Sağ ol, əzizim. Mən sevinirəm. Sağ ol, sağ ol. Ki mənim iki doğma insan dostumdur. Təbrik eləyirəm. Sağ ol, sağ ol. Efir boyu öz həyəcanını gizlətməyən istedadlı DJ-miz Kazım da səs vermənin nəticələrindən olduqca məmnun qaldı. Bu ildə olduğu kimi yenə də ilin mahnısını keçirdik. İkinci ildir ki, artıq bu baş tutur. Birinci il Röya olmuşdu, gizli sevgi mahnısıyla. Düşünürəm ki, çox düzgün bir seçim idi. Radio kollektivinə hər bir, bax, radioda kim çalışır, 106-də hamının burada çox böyük əziyyəti var. Arzu xanım başda olmaqla. Bax belə, hər zaman mühtəşəm layihələrə imza atan 106.3 FM bu ildə öz fərqliliyi ilə öz rəqiblərini geridə qoymağı bacardı.